Milli Hidrometeorologiya Xidmətinin dekabrın 10-u səhər saatlarında olan məlumatına əsasən Azərbaycanın bəzi yerlərində yağış, güclü yağış yağıb. Ən çox yağıntı şimal-qərb rayonlarına düşüb. Şahdağa isə qar yağıb. Qar örtüyünün hündürlüyü 3 sm olub. Qobustanda və Naftalanda şimal-qərb küləyi daha da güclənib. İndi isə dekabrın 11-inə gözlənilən hava məlumatını təqdim edirik. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, dekabrın 11-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, səhər bəzi yerlərdə çiskin olacağı, axşam isə yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi gündüz nisbətən mülayimləşəcək. Havanın temperaturu gecə 5-8, gündüz 8-11 dərəcə isti, atmosfer təzyiqi isə 770 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da axşam saatlarında ara bir yağış ehtimalı var. Havanın temperaturu 9-11 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də şimal, qərb və şərq rayonlarında yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı ehtimalı var. Bəzi rayonlarda duman çökəcək, qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 3-7, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə qədər isti, gündüz isə 4-7 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.